Bugün Gəncədə ölkədə demək olar ki ilk dəfə şəhidlərə aid yeni sayt istifadəyə verilib. Saytın təqdimat mərasimi şəhər icra hakimiyyətində baş tutub. İctimaiyyət nümayəndələrinin iştirakı ilə reallaşan təqdimatda sayt haqqında məlumat verilib və burada şəhidlərin həyatı və hərb yolu barədə detallı informasiyalar yer alıb. İnternet resursda əsas 3 bölmə, 1-ci və 2-ci Qarabağ müharibəsi, eləcə də mülki və digər şəhidlərin məlumatları mövcuddur. Bununla yanaşı saytda xatirə bölməsi də fəaliyyət göstərəcək. Web ünvanı Gəncə şəhidləri az olan saytda nizami yurdunda indiyə de şəhid olan 600-dən çox şəxs haqqında məlumat yerləşdirilib. İlkin olaraq Azərbaycan dilində lazım məlumatlar saytda öz əksini tapmışdır və növbəti mərhələlərdə inşallah ki Azərbaycan dilindən yanaşı rus dili, ingilis dili və digər beynəlxalq əhəmiyyətli dillərə tərcüməsi saytın nəzərdə tutulur və bundan sonra biz şəhidlərimiz və vətən uğruna canını keçmiş şəhidlərimiz haqqında məlumatları beynəlxalq arenada onların haqqında məlumatları çatdıracağıq, çıxış edəcəyik və eyni zamanda bu saytın üzərində əlavə yeni funksiyalar, innovativ funksiyalar vardır ki onların sadəcə QR kod vasitəsilə məlumatların ötürülməsi həyata keçəcəkdir. Bu sayt çox mühüm əhəmiyyətə malikdir. Biz Babəklərin Cavad xanların nəsliyik və bu evlatlarımız öz qəhrəmanlıqları ilə vətənimizin, torpağımızın azadlığı uğrunda canlarını şəhid ediblər. Və bu layihənin həyata keçirilməsi bir daha onu göstərir ki, vətən evlatları, şəhidlərimiz heç bir zaman unudulmur, yaddan çıxmır və bu gələcək nəsillərə də gənclərimizin tanıtılması üçün çox mühüm xüsusi bir əhəmiyyətə malikdir. Mən bugün fürsətdən istifadə edib layihənin həyata keçirilməsində zəhməti olan, əziyyəti olan hər bir kəsə, xüsusilə Gəncə şəhər icra hakimiyyətinə, şəhid ailələri adından və xüsusilə Burcəlevlər ailəsi adından dərin təşəkkürümü, minnətdarlığımı bildirmək istəyirəm.